Bakının Ramana qəsəbəsindəki yaşayış kompleksində mənzillə təmin olunan ailələrdən biri də 1-ci Qarabağ müharibəsi əlili Rizvan Sultanovun ailəsidir. Rizvan Sultanov Lələtəpə istiqamətində gedən döyüşlər zamanı dizindən yara alıb. 3 övladı olan Qazi 2014-cü ildən ev növbəsinə dayanıb. Hazırda isə 3 otaqlı mənzilə sahib olan Rizvan bir aya yeni evə köçməyi planlaşdırır. Cənab Prezidentin 25 yanvar 2021-ci il sərəncamına əsasən fevralda bizə zəng elədilər ki, bəs bütün Qarabağ əhali kimi mənzil sənədlərini yığın. Mən də yığdım. İndi sevinirik. Ailəmiz də sevinir. Bundan əvvəl qohum evində qalırdıq. Vəziyyətiniz yaxşı idi, yaşayın? Şükür Allah, babatdır da, normal. Kirayə də? Bəli, bəli, kirayə qalırdıq. Qeyd edək ki, Ramana qəsəbəsində tikilərək istifadəyə verilən kompleksdə 9 mərtəbəli 30 bina var. Ümumilikdə 1512 mənzildən ibarət kompleks bütün zəruri infrastrukturla təchiz edilib. Ərazidə məktəb, uşaq bağçası, klub icma mərkəzi inşa olunub. Prezidentin bu ilin yanvarında imzaladığı sərəncamla təsdiq olunmuş proqrama əsasən 2021-2025-ci illərdə ev şəraitinin yaxşılaşdırılmasına ehtiyacı olan 11 mindən çox şəhid ailəsi və müharibə əlili mənzil fərdi evlə təmin ediləcək. Prezident İlham Əliyevin göstərişinə əsasən keçmiş köçkünlər üçün inşa olunmuş mənzillərin şəhid əlillərinə verilməsi üçün mənzillər Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin balansına keçdi və Prezidentin 25 yanvar 2021-ci il tarixinin sərəncamı ilə 2014-2019-cu illərdə uçota alınmış şəxslər, həmçinin 2020-ci ildə hərbi əməliyyatlar və o cümlədən vətən müharibəsi zamanı şəhid olanların ailələri və bu müharibə zamanı əlilliyi qazanan şəxslər 5 il ərzində mərhələli şəkildə mənzil və fərdi evlərinə təmin olunacaqlar. Ümumilikdə yaxın 5 ildə, yəni 2021-2025-ci illərdə ev şəraitinin yaxşılaşdırılmasına ehtiyacı olan 11 mindən çox şəhid ailəsi müharibə əlilliyi mənzil və fərdi evlərinə təmin olunacaq və bu il 3000 bu kateqoriyada olan şəxsin mənzillə təmin olunacağı nəzərdə tutulur. Agentlik rəsmisi deyir ki, 2018-ci ildə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən şəhid ailələri və müharibə əlillərinə nəzərdə tutulduğundan 3 dəfə çox, 626 mənzil və fərdi ev verilib. 2019-cu ildə bundan 50% çox, 934. 2020-ci ildə isə 1572 mənzil və fərdi ev verilib.